Dövlət Təhlükəsizliyi Xidməti Azərbaycanın Serbiya, Montenegro, Bosniya və Hersegovinadakı səfiri Eldar Həsənovu saxlayıb. Onun maliyyə pozuntusuna yol verdiyi, külli miqdarda dövlət vəsaiti mənimsədiyi iddia olunur. Bu həbs xəbərindən sonra mötəbər mənbələrə istinadla daha ciddi bilgilər əldə edilib. Həmin mötəbər qaynaqların məlumatında bildirilir ki, Serbiyadan Ermənistana silah satışının bəzi detalları üzə çıxmağa başlayıb. Həmin detalları bir-birinə bağladıqda isə səfir Eldar Həsənovun silüeti üzə çıxır. Serbiyanın Ermənistana silah satması məsələsi ortaya çıxanda bir çoxları Azərbaycanın Serbiya Respublikasında Montenegroda və Bosniya və Hersegovinadakı səfiri Eldar Həsənovu fəaliyyətsizlikdə günahlandırdı. Yul ayının 12-sindən başlayaraq Ermənistanın Azərbaycanın Tovuz rayonuna növbəti təcavüz cəhdi zamanı Serbiya silahlarından istifadə etməsi mətbuatda və cəmiyyətdə geniş müzakirələrə, o cümlədən də narazılığa səbəb oldu. Bu barədə ən müxtəlif versiyalar irəli sürüldü. Serbiya nümayəndə heyətinin ölkəmizə səfərindən sonra da bu məsələyə tam aydınlıq gətirilmədi. Azərbaycan-Serbiya dostluğundan, strateji müttəfiqlikdən gembol danışılaraq silah satışında hansısa mifik üçüncü ölkənin adı hallandırıldı. Lakin Azərbaycan Xarici İşlər Nazirliyinin platformasında olan qaynaqlardan gələn məlumatlara görə Serbiyadan Ermənistana silah-sursat satışında səfir Eldar Həsənovun dolayısıyla iştirakı olub. Mənbənin bildirdiyinə görə bu işə Eldar Həsənovu pul qazanmaq ehtirası sövq edib. İstintak getdiyi üçün bütün məlum detalları yaymaq mümkün deyil, lakin Eldar Həsənovun uzun müddət bu məsələ ətrafında susması və yalnız Serbiya nümayəndə heyəti ilə birlikdə Azərbaycanın son səfəri zamanı mətbuata tələsik açıqlamalar verməsi, konkret suallardan yayınması, bəzi suallara qeyri-konkret cavablar verməsi də bu gerçəklikdən qaynaqlanır. Eldar Həsənovun barəsində irəli sürülən bu dəhşətli iddialar istintak araşdırmaların nəticəsində öz təsdiqini taparsa, bu Azərbaycan diplomatiyasına və siyasət tarixinə böyük bir ləkə olardı. Sonda onu da deyək ki, Xarici İşlər Nazirliyinin sistemində həbslər davam edəcək. Bu həbslərin isə hazırda fəaliyyət göstərən nazir müavinləri də daxil olmaqla ali rəhbərliyi, o cümlədən səfir və konsulları da əhatə edəcəyi barədə səhih məlumatlar var. Bu məqamda yada salaq ki, Eldar Həsənov yerli mediada yaxın dostu Abbas Abbasovla bərabər Rusiya iqtidarındakı qırğılara bağlı məmur kimi təqdim olunub. Bu iddiaların əsaslı olması haqda siyasi dairələrdə ciddi inam var.